Ondan nə etmək olar? Hə, uşaqlar Bootstrap'ın versiyaları vardır. Bunu qarışdırmayın. Səhv versiyanı yükləsəz, yəni 4-cü versiyanın linki ilə 5-ci versiyaya görə kodlar, 5-ci versiyasının linkinə görə 4-cü versiyaya görə kodlar yaza bilməzsiniz. Okey, gedək Bootstrap yazaq, baxaq. Görək ümumiyyətlə bu nədir ki belə? Bootstrap. Bootstrap uşaqlar hazır CSS kitabxanasıdır. Hal-hazırda 5.3.3-dür versiyası. Yəni yaxınlarda 4 oldu, ondan əvvəldə 2 və 3 var. Okey. Gedirik, baxırıq dokumentasiyasına ki, necə istifadə edə bilərik. Dokumentasiyaya gəlib çıxanda görürük ki, buradan istifadə qaydasını verir. Font house-u necə istifadə edir? İkonları necə istifadə edir uşaqlar? Sağ ol. CDN qoşurduq və onun əsasında istifadə edirdi. Yaxşı. Google Fonts-u necə istifadə edirdik? Eynən. Əl. Okey. Burada da uşaqlar eyni qaydadır. Gələcəyik, CDN-ni qoşacaq. Script faylı nədir, niyə aşağı qoşulur falan gələcəm bunlara. Gələcəm. Okey, yəni bu formada qoşulur. Gedirik, bunun CDN links deyir buradan. CDN linklərini götürürük, qoşuruq. Əvvəl bunu qəşəng formada verirdi, bunun 4-cü versiyasında. İndi belə sirkin verir. Buradan götürə bilməliyəm onu. Min CSS-dir. Uşaqlar qarşısında min yazılanda yadda saxlayın ki, bu nədir? Okay. Minify olunmaq deməkdir. Minify nədir uşaqlar? Yəni, eynən. Ki, yəni bit krisalıq eləyir də, yəni ki, atıram, boşluqlarsız 100 kilobaytdır. Boşluqlarlı 100 kilobaytdır. Boşluqlarsız olur 90 kilobayt. Yəni artıq ölçüdən keçildir ki, qabağa düşsün. Nə demək istəyirəm? Misal üçün, bu formadadır. Elə bir ki, bunları gəlir uşaqlar yığışdırır. Və gəlir belə eləyir. Hamısını belə eləyir. Beləcə, yəni bunun ölçüsü hal-hazırda 332 baytdır. Gəlirəm mən kresalıq eləyirəm. Bunu buradan azaldıram. Bəli, yəni bu tam belə yox, yəni bunu gəlirəm lap belə də hər şeyini, bir sətrə salıram hər şeyi. Ki, boşluq heç nə qalmır. Gəlirəm bu formada hər şey var, hər şey gətirirəm. Kommentlər falan da silinir ki, mənasız heç nə olmasın. Yəni kommentlər nə dəxlisi var? Proqramist baxmayacaq ki, buna. Bu formada uşaqlar hər şeyi atıram və gəlib 332-dir. Yenidən ölçüsünə baxıram. 280-dir. Yəni indi deyə bilərsiniz ki, çox da böyük bir şey deyil. Hə, amma yəni biz ki, texnologiya əgər istehsal ediriksə, yəni biz başqa veb səhifələrin, başqa proqramlaşdırma mühitlərinin istifadə edəcək bir texnologiya yaradırıqsa, hər şeyi ən yaxşı formada yazmağa çalışırıq. Yəni, kod səliqəsi falan daha çox biz ən mükəmməl sürətə və ən az ölçüyə sahib olmağı önəmsiyirik. Ki, yəni, atıram da, Əflatun MMC, mənim ya da bizim Capital Bank Bootstrap istifadə edəcəksə, bunun nəyə görə bu boşluqlara görə bunun saytının yüklənməsi azalmalıdır? Niyə daha gec yüklənməlidir? Hə, doğrudur, elə də böyük ölçüsü yoxdur ki, təsir eləsin. Amma yenə də, yəni, mümkün qədər bunu kiçiltmək bunların borcudur. Çünki bir texnologiyadan yox, onlarla texnologiyalardan istifadə olunur. Bunların da hamısı belə oturub minify olanda bayağı fərq eləyir.
Yəni atıram Bootstrap da istifadə edirik, AOS da istifadə edirik, nə bilim, yəni başqa kitabxanalar da istifadə edirik. Arta getməz. Okay, bu formadadır. Hə, gedək indi baxaq ki, necə qoşa bilirik? Deyil burada bizə hazır verib introduction hissəsində. Yenə deyirəm uşaqlar, Bootstrap'ın 4-cü versiyası ki, çox populyardır. Çox populyardır. Hətta içsin mən qarışıq əksər adam keçən ilə qədər, yəni Bootstrap 4 ilə işləyirdi hələlik. 5 var idi, amma hamı ki 4-ü öyrəşmişdi. Mən 5 yerinə 4-dən yazırdı ki, yəni 4 də işimi görür də. Çünki əksər adam call məntiqinə görə işlədir bunu. Hə, niyə? İndi gələcəm fərqlərinə. Məsəl üçün biz margin left müəyyən qədər piksel vermək istəsək, ML-2 yazırdıq. Bu 3-cü versiyada da belə idi, ondan əvvəldə 4-də də. Amma 5-də gəldilər bunu start end elədilər. Yəni sən soldan və ya sağdan demək yerinə deyirdin ki, MS və ya MB, ME ki, yəni start və ya end. Əvvəlindən mi, axırından mı? Yəni belə fərqləri var. Öyrənməyimizə qətiyyən ehtiyac yoxdur, əzbərləməyimizə ehtiyac yoxdur. Yəni gəlib burada hamısını görəcəksiniz. Yəni lazımdır. Yəni Bootstrapla işləməyin qaydası nədir? Bootstrap qabağından da yazmaq istədiyin sezgi üzərliyi. Yazırsan, dokumentasiyasına baxırsan, versiyanı mütləq şəkildə yoxlayırsan, sonra baxıb işlədirsən. Versiya mütləq. Yoxsa kodunuz işləməz. Yəni bu dəqiqə mən 5.3 qoşuram. 4-ün kodları burada işləməyə bilər. Ha belə deyərdim ki, 70-80% eyni dəyişdir çoxsu. Amma tam işləməz. Yəni bəzilərini qoyarsınız, işləməz. Heç nə, gedirəm link tagindən. Bunu götürürəm. Gəlirəm. Bunu açıram. Index.html və buradan həmin linki yazıram. Alt hissədə eləyirəm aşağı düşsün. Bu linkin olması mənə kifayətdir ki, Bootstrap istifadə eləyim. Amma misal üçün bu formada Bootstrap'ın bəzi özəllikləri var. Yəni göstərəcəm hamısını. Misal üçün akkordion. Bunun istifadəsi üçün görürsünüz ki, mən burada klik elədiyəndən sonra bu hadisə baş verir. Bu tip bir hadisə, event varsa, mənim JavaScript-ə ehtiyacım var. Dolayısıyla mən Bootstrap'ın rəngini falan dəyişə bilərəm. Amma bu tip bir şey istifadə eləmək istəyirəmsə, mənim script faylına da ehtiyacım var. Dolayısıyla həmçinin JavaScript-ini də qoşuram. JavaScript-in qoşulma formalarından biri bu formadadır. Gəlib qoşuram. Bootstrap'ın uşaqlar hazırdır 5-ci versiya üçün. Bax, bu versiya çox önəmlidir. Yəni, uşaq Bootstrap'la işləyir, kodun yarısında baxır ki, hər şey düz yazıb, amma kod işləmir. Səbəbi versiyadır, çox vaxt. Ya linki qoşmamışsınız, ya da versiya eyni deyil. Baxmalısınız ki, həqiqətən də düz versiya baxaraq. Çünki misal üçün, baxın, Bootstrap margin deyirəm. Gedirəm. Misal üçün, girirəm bura. Gəlib 4-ü göstərəcəm mən. Bu formada. Gələk bura görəm mən hara aparır. Baxın. Aləm bir-birinə dəyir. Adları eynidir deyə bunların. Belə düşün ki, kitabxananın hər ikisi 70% CSS adları eynidir. Dəyir bir-birinə. Yaxşı. Uşaqlar, baxın. Hətta o qədər 4 populyardır ki, yəni birinci bu çıxır bu zalım. Buna girən kimi də gəldi 4-ü düşdü. Heç 5-ci versiya yoxdur da burada. Bu 4-cü versiyanın dokumentasiyasında 5-ciyə ATV ilə link qoymayıblar deyədir. Yoxsa 5-də margin var yəni. Bunun üçün axtarış zamanı qabağına versiyanı yazın. Bu formada. Okeydirmi? Sual yoxdur ki. Bax, uşaqların ən çox kodun işlənmə səbəbi Bootstrap'da budur. Bəli. Getting started, introduction. Introduction'da hər şey mənə deyir. Və buradan zaten bax, qoşma linklərində mənə verir. Yəni. Amma bir dənə mütləq şəkildə buralara baxın ki, 5-ci versiya olsun.
Hə, yaxşı. Bunu biz qoşduq da, bu mənə nə verəcək? Mənim nə işimə yarayır? Gedək Bootstrap'ın sadə kodlarına baxaq. Misal üçün, colorlarına, rəng vermə özəlliyini. Bura qətiyyən baxmayın, bura baxsaz. Yəni, belə deyil bu. Bu sadəcə alt kodunu göstərir. Kodların əksəriyyəti 4 ilə eyni deyə uşaqlar oradan baxa bilərsiniz elə kodlara. Rahat istifadə edə bilməlisiniz. Yaxşı uşaqlar. Narahat olmayın. Çoxsu 4 ilə eyni deyə 4-dən göstərəcəm. Customize color. Görək, burada qəşəng yazılıb mı? Hədir, burada. Yox, burada da. Ha. Hədir, bu yox. Yox. 55 seçmişsiniz. Okay, content, components, Baxın uşaqlar, buradan bizə kodlarını deyir ki, necə olsun. Misal üçün, biz kodumuzu istəyirik, qırmızı olsun. Gedirik, buradan div yazırıq, orm4 deyək və buna class olaraq TextEngine deyir. Gəlir, qırmızı olur. Gedək, buna text, misal üçün, warning deyək. Warning, görək, düz yazdım mı? Gəlir, rəngi bu formada olur. Deyək ki, mən buna sağdan məsafə vermək istəyirəm. M sağ nədir uşaqlar? Eyni. Normalda leftdir, amma bu 5-dən sonra artıq start. Yəni, amma misal üçün 4 ilə işləsəz ML yazmalısınız. MS deyil, ML-dir. Onda, yəni, belə deyək, gep dokumentasiya, yaddan əzbərləməyə ehtiyac yoxdur. Zaten, belə deyək, indiki dövrdə belə deyək, siz Bootstrap'la kod görməzsiniz. Yəni, ancaq çağırarlar ki, köhnə proyekt var, bunu düzəltmək lazımdır. Hə, onda inspektlə baxırsan ki, budur, budur. Yəni, əllə CSS yazmaq yerinə Bootstrap koduna təsir edə biləsən deyil. Yoxsa, yəni, qalan ya Angular'dır, ya React'dır, ya Vue'dur. Yəni, frontda gedib də Bootstrap'la kod görməzsiniz. Amma, yəni, əksər səhifə, özəlliklə PHP ilə və ya WordPress ilə yazılanlarda bu ola bilir deyə bilməlisiniz. Yaxşı, MS-2 ilə gəlib bunu yaza bildim. Yaxşı, bəs hardan bildim ki, MS2 falan belə bir şey var? Gedirəm. Buradan da axtara bilərsiniz. Məndən məsləhət birbaşa Google-a yazın çıxsın. Buradan, belə deyək, durub əllə axtarmayın. Spacing olmalıdır haradasa. İstəyirəm, çənin axtar da. Buradan M, yəni marginə qarşılıq gəlir. Klass adlardan uşaqlar bunlar bildiyimiz. Yəni adamlar sadəcə elə bir ki, biz deyək ki, Bootstrap adlı bir şey kəşf olunmuyor. Özümüz gedək kitabxananı yazaq. Yəni adamların elədiyi budur sadəcə. TextEngine də düzdür. Bu qədər, hə, super. Adam gəlib burada bunu eləyib. Heç nə. Yəni əksər vaxtı kodları hiss edirsiniz, təkrar edirsiniz. Flex'in center söhbəti. Yəni hər proyektdə ən az bir 10 dəfə yazılır bu. Display Flex, Justify Content Center, Align Item Center. Az qala adamlar yuxusuna da girir. Amma bu hissələr üçün artıq yəni hazır yazıblar. Misal üçün margin necə yazarıq uşaqlar? Margin start left, misal üçün, artıq buradan özümüzə yox, o rəqəm veririk. 2M, misal üçün, 1M, nə biləm, 10 piksel. MS-1 veririk buna. Bunun uşaqlar belə 5-ci dərəcəyə qədər bunun deyə bilərsiniz ki, bizə üstünlüyü nədir? Bunun üstünlüyü uşaqlar HTML-dən ayrılmadan CSS-ə minimum toxunuş eləyərək kodumuzu yazmağa imkan tanıyır.
Bunun indi gələcəm əsas populyar olma səbəblərinə vaxt ikən. Bəli. CSS-də də yazsam, o cümlə linklə qoşulub yazsam, hansını götürürəm? Va orada o məsələ qaynayır. Məsələn, indi link başqa ölçü verirsən. Qoymağa əsasən, qaydaya əsasən və vermişəm haqqlıdan da yoldaşı məsələn dedi. Mən hər şeyimi düz eləyirəm ki, birinci öz linkimi yazıram bundan sonra ki, axırıncı mənimki olsun, mənimki daha önəmli olsun. Amma görə başımıza nə gəlir? Bu işləməyə bilər. Hətta məncə görə işləyəcəkmi? Eynən işləmədi. Yaşa. Onu da hardan bilirəm? Gəlirəm bura, görürəm ki, bax, bunun mənim ən nifrət etdiyim özəlliklərindən biri. Bunun importantdır deyə, yəni getdi. O daha güclü olur. Yəni bunun verdiyi klassları ona görə heç vaxt işlətmirik. Əgər kitabxana ilə işləyiriksə, bu tip adamın dediyi kitabxana ilə işləmirik. Amma işdir, bizə lazımdır. Heç nə ki, biz də belə eləyəcəyik. Kod çirkinləşəcək. İndi mənim sözüm keçir, amma yəni misal üçün və ya amma important olmayaydı, o deyən olurdu. Bootstrap'ın özü uşaqlar, yəni çox adi bir şeydir əslində. Yəni burada hamınız CSS yaza bilirsinizsə, Bootstrap'da yaza bilərsiniz əslində. JavaScript hissəsində hələ ki. Yəni burada qeyri-adi bir şey yoxdur, sadəcə bizim yerimizə hazır adamlar kod yazıblar. Ki misal üçün sadəsini tapaq, elə sizə verdiklərimdən bəziləri misal üçün. Misal üçün bu. Bax, bunu uşaqlar, misal üçün bu arxa hissəsi. Bootstrap'ın rənglərinə bir daha baxaq. Bu nədir? Light, white, backgroundları da var. Bunun iynisi text yox, BC ilə yazılır bu formada. BC dark, gəlirəm bura. Gəlirəm bu saytı yazmağa çalışıram. Shopping style, nə bilim nə, bu formada. Gəlirəm bir dənə bura. Buna baxın. Deyirəm ki, nöqtə BC dark. Bunlar bir dənə divin içində olsun. O div yox. O da burada olsun. Text center. Narahat olmayayım, bu kodlara gələcəm. Amma zaten bu əslində class addır. Class adını əzbərləməyin adı yoxdur. Atıram, o qədər UI kitabxanası var ki, yəni hərəsi bir ad qoyur ki, hamısını əzbərləyə istəyirik ki. Yəni sadəcə gedirik, nə lazımdır bizə, ona baxırıq. İşlədikcə də yadımızda qalır. Bəli. Sizə verdiyiniz saytlardan onların çox istifadə edirlər. Nəinki çox istifadə edirlər, onların hamısı bundan yazılır. Amma yenə ikinci məsələ. Elə bir kitabxana yoxdur ki, hələ ki yoxdur ki, saytı tamamilə əvəz eləsin. Yəni illa qeyri-adi bir şey çıxır ki, sən gedək ora gələk adi CSS-i yazasan. Yəni misal üçün orada gördünüz sizə rəng verirdi mənə. Yəni tarısa 9-10 rəng verir, amma deyək ki, mənim dizaynerim tam ayrı bir şey istəyir. Və ya ora gradient qoyur. Yəni Bootstrap'da bu yoxdur. Yenə məcbur. Yəni bu bütün kitabxanalara aiddir uşaqlar. Yəni nə işlədirsiniz, yenə o CSS-ə gəlib qayıdacaqsınız bir yerdə. İlla ki, yəni 90% əvəzləsə də o 10%-a gəlib CSS-ə dəyməliyik. Hə. Gedirəm buranı artıq yazmağa başlayıram. Misal üçün adi div kimi yazıram. İndi buna baxın. Səhv eləməmsə H1 idi bunun klassının adı. D1 də ola bilər. Bilərəm sonra. Bu olsun text gray. Gedə görə hələ ki necə görünür. Bəli, heç nə görünmür. Okey. Maraqlı. Yox, eynən. İçində yazı yoxdur. Ölçü verə bilərəm, amma CSS vermək istəmirəm də elə bir şey. Əlimi CSS-ə vurmaq istəmirəm.
Hə, okey uşaqlar, bu formada gəldi. Buna yuxarıdan və aşağıdan ölçü vermək istəyirəm. M verə bilərəm, amma bu mənim özümü də aşağı atar. Çünki ən yuxarıdan da aşağı atar. M-in yerinə A-sı. P nə? Yox. Hə, o da gedərdi, amma həm yuxarıdan, həm aşağıdan istəyirəm. P, Y uşaqlar. Şey kimi də, Y olsun. Hə, bəli. Eynən. Sağ solda da X olacaq. Bu formada verirəm və deyirəm ki, text light. Bunu kiçildək, H4 ölçüsünü deyək. Buna da H6 desək qalın olur. Buna D6 deyək. D5. Bu belə mi yazılırdı? Okey, neyse bunu baxaram. Amma burada axtardığım nədir uşaqlar? Font size hansı klass dəyişirdi? Əzbərləməyə ehtiyac yoxdur. Bootstrap, font size. Yazırsınız, baxırsınız. Gəlirəm bu formada. Demək olar aldım. Aşağı hissə biraz belədir. Text gray vermişəm, amma təsir eləməyib. BC dark, BC secondary. Deməli, muted var. Bu oxşuyur, bunu verək. Allah, görünmür. Gedirəm, mən misal üçün secondary link gedir. Nə, daha oxşar. Bu formada artıq o hissəni alıram. Shopping style is shopping style. Hə, yaxşı. Bunun davamında bunların ölçüsü ilə bağlı biraz xoşuma gəlmir. Gedirəm, nə edirəm? Bootstrap font size Bootstrap 5-də. Olmadı 4-də də baxar. Nə deyir? Budur, biz headinglə göstərməyə çalışmışıq falan. Hə, H1-lərdən istifadə edir. Amma bu qalın yazırdı. Aha, display-im var. Display 6. Okay. Okay. Ha, bundan başqa biz bootstrap qoşuruqsa reset CSS-ə ehtiyac yoxdur. Bu özü eləyir. Ha belə, bundan başqa özündən də əlavə şeylər gətirir. Yəni P-lərə falan aşağıdan padding verir öz avtomatik. Özü import artdan verir bəzən. Yəni onlara da məsələn nəsə siz yazmasanız da məsafə falan varsa, inspektlə baxın, ola bilər ki, kitabxana özü gətirir. Gəlirik buradan, baxırıq ki, ölçüləri eləyə bilərik. Okey, uşaqlar, gördüyünüz kimi yoxdur. Dolayısıyla nə etməliyəm? Özüm yazmalıyım. Yəni burada CSS-ə məcburam. Məsəl üçün can bulan bir saytını kopyalayaq. Görək bunlar necə yazıblar. Section deyib. Header, container heads. Text center, text white. Display. Text white. Font fade. Hə, bura baxın uşaqlar. Lead adlı CSS verib buna. Yəni özündən verib bunu. Bu dəstəklənməməlidir. Bir də görə işləyərəm. Eynən. Yəni əllə yazıb. Yəni artıq biz də belə deyək, məcburuq ki, yəni şey kimi düşünün də bunu. Multitool'unuz var, yəni üstündə bıçaq var, qaşıq var, vilka var. Amma atıram, vint açan yoxdursa, məcbur gedib artıq açverka götürməlisiniz.
Yəni bu alət də bir yerə qədər yardım edir. Hə, yaxşı. İndi sizdən istədiyim Bootstrap. Uşaqlar, hamı bura Bootstrap'ın ən çox istifadə olunma səbəblərindən biri, hətta hələdir, məsəl üçün Bootstrap getdi də React falan gəldi və ya React-ın özündə də Bootstrap istifadə edənlər var. Call sistemidir uşaqlar. Call sistemi nədir? Call sistemi o vaxtı belə deyək, grid yox idi. Griddə necə eləyirdik? Deyirdik auto. Necə 300 bölünürdü də, düzdür? Sonra responsivitə deyirdik ki, auto. 4 bölündü. Məsələn, ən kiçik ölçüdə də auto deyirdik, bir dənə olsun. Ki, 4-lü, 2-li, 1-li misal üçün belə bir şey. Hə, bu yox idi deyə uşaqlar, bunu flex-lə eləyirdilər. Yaxşı, necə eləyirdilər? Gedirik bunun ən əsas məsələsi. Hə. Arxada zaten inspect edib koduna baxsaq görəcəksiniz ki, gedib display flex yazıb, sonra da bütün kollara faiz verib. Yəni flex-lə kart yaranda necə yazırıq? 4 dənə olsun deyiriksə 25 veririk. Arxada gəlib onu eləyiblər işte. Yəni başqa bir şey yoxdur. Sadəcə bunu ki artıq əllə eləməyiblər, hazır var və responsivliyi də özü həll eləyir. Görəcəksiniz indi necə. Responsivliyi 25 vəziyyətində görəcəm. Yəni zaten hə, responsivliyi dəyişir. Amma kodu az yazırıq. Grid sistemi var uşaqlar burada. Bu grid uşaqlar CSS-dəki grid deyil. Sadəcə texnoloji olaraq adlı grid. Görəcəksiniz. Belə deyək, kart kimi bir şeyi, yəni spesifik və sadə bir şeyə responsiv eləmək asandır, hə. Amma misal üçün buna baxın. Bunun responsiv modu belədir. Bunun yəni artıq CSS-dən başqa variantın yoxdur. Mesela bugün baxmalıyam. Yo. Bu bunun üstünə çıxıb bax. Ay sağ ol. Sonra nə edəcəksən? Gəlib pozisiyonu götürəsən. Amma buna media query ehtiyacın var artıq. Əslində dolayı yolla position md num versəm falan ola bilər eləyim, amma yəni bu tip və ya bundan daha yox, əslində qısa olar əgər olursa. Amma yəni bu və ya bu tip bundan daha qarmaşıq şeylərdə, atıram, o biri oradan fırlana gəlir, bu biri oradan surca açır falan. Ona görə kitabxana yetim neynəsin? Bu spesifik bir şey deyil. Bu da spesifik bir şeydir. Dolayısıyla indi mən call sistemini göstərirəm. Ki, misal üçün bunu necə yazıblar və ya yazmaq olar. Grid sistemdə uşaqlar, burada bizə deyir ki, mən konteyner verirəm. Bu konteyner nədir? İngənə kimi yazırdıq max width. Heç nə, bunun arxada kodu budur. Bizim yerimizə yazıblar. Sadəcə biz ölçünü özümüz təyin edə bilirdik CSS-də ki, nə bilim, mənə 1200-lük lazımdır, mənə bu qədərlik lazımdır və s. Bu avtomatik özü verir. Yəni tam ortaya çəkir və deyir ki, max width-i falan qədərdir, 1200-dür. 1200-dən aşağı tamdır. Misal üçün belə bir şey. Onu da misal üçün görmək istəsək, buradan baxa bilərik. Buradan zaten ölçülərini də verib. Bu formada. Bu XL-lər nədir, SM-lər nədir? Bunlara gələcəm. Ölçüdə necə davransın deməkdir. Yəni filan ölçüdə necə davransın. Hə. Gəlib burada konteyner deyib, elə griddən oxşada bilərsiniz. Call deyib. Gəl elə bu kodu kopyalayaq. Bu formada düşdü. Qəşəng bölündü. Responsivliyə verirəm. Arada düşürüyor mən. Ya düşsün də bundan aşağı yox. 320-dən aşağı yoxdur. Bax, düşəndə də belə düşür. Bundan da aşağı yəni zanı çıxsın. 67 pikselli telefonda yoxdur da yəni. Okay. Bunu bəs necə ayarlaya bilərik? Gələk bir dənə bunun oğurluq eləyək, kodlarına baxaq görək necə yazıblar. Baxaraq ki, row, yəni parenti, bunlara heç takmayın. Bunlar şeydir.
Başqa brauzerlərə görədir. Display flexdir, flex wrapdir, margin top, right bunlardır sadəcə. Bitdi. Bu kalk hesablanmasına görə dəyişəni vurur, oradan hesablayır. Call da uşaqlar bu flex grow'un qısa yazılışıdır. Yəni bu əslində bunu yazır. Bu nə edir? Başqa heç nə yoxdur. Bu ikinci dəyər flex basis'dir. Bundan sonraki da flex shrink'dir. Bundan sonraki da basis'dir. Yəni bunun qısa yazılışıdır sadəcə. Deməli kodları bundan ibarət imiş bu. Yaxşı, bəs mən spesifik olaraq ayarlamaq istəsəm, gəlirəm, baxaram ki, görüm başqa nə deyir mənə. Deyir ki, bəs mənim optionlarım var. Ki, filan ölçüdə necə olsun bu. Misal üçün, istəyirsənsə ki, bu formada olsun. Cəb belə yazır. Okey, belə də yazılır. 2 dənə ayrı şey ayırıb bu divə. Və onun içində yazıb indiki vəziyyətdə. Amma indi bu kolun rəqəmlərlə yazılışı göstərilmədi. Okey. Baxın, kolun rəqəmlərlə yazılışını görürük. Kol 6. Kol 6 nədir? Burada da kol 5 yazılır belə. Buralara nasıl qəribə bir şeylər düşürür. Sağ ol. Deməli uşaqlar, bu kollar bir dənə geçən tapam mecbur. Bu kolun maksimumu 12-dir. Minimumu isə 1-dir. Verməyəndə də elə avtomatik özü olduğu yeri tutur. Necə yəni 12? Uşaqlar, niyə 12? 12 həm dizaynda, həm rəssamlıqda, həm müxtəlif sahələrdə qəşəng rəqəmdir deyə. Necə qəşəng rəqəmdir? Çünki bunu rahat bölmək olur. 2, 6, 6 kimi. Yəni 6 burada, 6 burada, 12. 4, 3, 3 kimi. Ki, səliqəli istənilən formada düzmək olur. Bu səbəbdən 12-dən istifadə ediblər və 100-ü 12 ilə ifadə ediblər. Yəni, bütün bu yer 12 uzunluqdadır. Mən istəyirəmsə ki, bu 12-də 8 tutsun, kol 8 deyirəm. İstəyirəmsə 4 tutsun, kol 4 deyirəm. Və 8, 4, 12-yə bölündə neçə edir uşaqlar? 66, 33 təqribən. Yəni bu, yoxsa? Bu tərəf 66% olacaq, bu tərəf 33%. Ölçü verəndə də 8-4 istəyir. Ölçü verə bilmirsən. İçinə verə bilərsən. Yəni özünə versən şey eləyəcək. Yerini qoruyacaq. İçində balacalaşacaq, amma yeri tutacaq. Amma heç nə verməsə, olduğu üçün bölüşdürür. Bəli. Yaxşı, bu SM-lər falan, bunlar nədir? Neyniyir? Mən görə başqa qəşəng görünəyi varmı? Yox, okey, özüm göstərəm. Uşaqlar, gedirəm mən indi bu kollarıma. Bunu mən Ctrl-V-ni bilmədən yazdığım vaxtlara o qədər border deyirəm ki, bunların qraflarını görüm. Row'un olması mütləqdir, yoxsa bu kollar işləməz. Çünki flex özəlliyini əsasən işləyir. Sən də flexi verməsən, bunlar işləməz. Gedirəm bunlara. Deyirəm ki, bəs siz kol 4-süz. Kol 4 12-ni 3-ə bölür deyə 3, 4, 4, 4 də 12 oldu. Eynən. Yaxşı, mən bunları kol 6 eləsəm nə olar? 6 aşağı düşür. Çünki 12 mənim bir sətrimdir. Yaxşı, mən bunu 8 eləsəm nə olar? Ay sağ ol. Amma bu row'un sağ tam yerini tutmur. Hiss olunsun deyə buna BC danger deyək. Ki görək ki, amma buna mən verəydim 12. Bəli. Bu forma. Yoldaşınız deyir ki, misal üçün ortada dayanmasını istəyirəm. Gedirəm, baxıram ki, row özəlliyi nədir uşaqlar? Display flex.
Hə, mən bunu normalda CSS-dən necə ortaya gətirə bilərdim? Ay, getdim. Bax, heç fikirləşmirəm. Bootstrap yaza bilsəm. Bootstrap 5 justify content. Gedirəm, baxıram ki, uşaqlar. Yəni row yazmasaq da deflex yazıb uşaqlar flex düzəlliyini verə bilərik. Justify content üçün okey, bu formada yazmağımızı istəyir. Gedirik, bu formada yazırıq. Düzdür. O onların günahıdır da mən neyim? Yəni mən olsam DCSV belə bir şey eləyərdim. Bunlar belə yazıblar. Biz də kitabxananı işlədirik deyə bu formada yazırıq. Okeydir, sual varmı? Yaxşı, bu kolların arasından biraz məsafə olsun istəyirəm. Ona görə padding verəcəm. P-ni x-siz, y-siz tək verəndə hər tərəfdən verir. P2 deyirəm, bu formaya düşür. Yaxşı, indi gəlirəm, deyirəm ki, mənim xeyr, bu ikilər default verilmiş rəqəmlərdir. Gəlib buna baxsaq, gəl buna 2 deyirəm, buna 1, buna 2, buna da 3 deyəcəm. Bu 5-ə qədər gedir. Kodlarına baxanda görürəm ki, P1 padding 25 deməkdir. P2 padding 5 deməkdir. Bu da 1 deməkdir. Onların nə olduğu hamısı bu sırada var. Yəni özü verib əslində. Yəni bu ölçüləri biz təyin edə bilmirik. Spesifik olaraq sənə lazımdır, məsəl üçün 30 piksel, bu strapda yoxdur. Sən gəl CSS-i yenə yazırsan. Yəni ortalama dünya üzrə bütün veb saytlarda ən çox istifadə edilən ölçülər verir. İdi. Hə, əvvəl elə idi. İndi ki artıq hər cürə sayt var. Dizaynerlər, hələ Bento CSS ilə yazanlar var. Heç nə yox yəni. Yaponların bir dənə saytlarına baxarsınız, yəni tam fərqlidir yəni. Dizayn üslubu biraz dəyişə bilir hər sayta, tipə, ölçüyə görə. Okay. Gəlirik. Buradan indi mən o SM-lər, MD-lər falan vardı uşaqlar. Bu SM-lər, MD-lər bizə ölçünü göstərir və imkan tanıyır ki, biz gedək responsivlik yazaq. Media query yazmadan. Yəni əslində yazırıq da, belə deyək, Bootstrap özü yazır da yəni bizim üçün. Artıq bir də əlimizdən yazmırıq. Gedib deyirəm ki, bunlar kompüterdə 4-4 olsun. Bu formada belə. Gedirəm ölçülərə baxıram. LG-dir uşaqlar, köynək markalarından, köynək ölçülərindən bilə bilərsiniz. SM, MD, LX, XXL, oradan yadda saxlaya bilərsiniz. Amma gəlib buradan da baxa bilərsiniz ki, breakpoints deyə qeyd olunub. Baxın, SM, MD, LC, XL, XXL. Gəlir, buradan ölçündə yazır ki, 1400-dən böyük B olacam, 1200-dən böyük B olacam. Əgər heç nə yazmasan, olduğum dəyəri alıram. Yəni 576-dan aşağıda da bunu götürəcək. Okey. Yəni call yazmasaq, hamısına təsir edəcək. Gedirəm deyirəm ki, sən call, yəni desktopda, LC-də ya da Excel-də deyək, yəni kompüter ekranında elmin fidan XE 4. Yəni kompüter ekranında 3 bölüm. Eynən, çünki o qədər ölçüm yoxdur. Mən ta ki 1200-ü keçənə qədər bu qoruyur özünü. Daha sonra default olmadı. Gəlirəm, dayan hələ. Bundan bir dənə də artırıram. Bu artıq 3-3 olmalıdır da. 4-4 dursun. İstəyirəm ki, bundan daha aşağıda 2-2 görünsün. Sonra da 1-1 görünsün. 2-1. 6, 17. Ay sağ. Amma gələcəm, deyəcəm call MD
Yəni MD-ni də hardan bilirəm? Ölçülərə baxa bilərəm. Yəni planşet ölçüsündə 6. Bu formada artıq bu kiçilən kimi Sonra da bir. ASA. Sonra da col 12. Bu formada. İstəyirəm daha spesifik olaram. Burada olsun 3 istəyirəmsə 4. Bura olsun SM-də 6. Col-da 12. Bunu mən media query ilə yazası olsaydım nə idi uşaqlar? Hər biri bir dənə media query idi. Bootstrap'ın əsas populyar olma səbəblərinə baxın 3 bölündü. Sonra gəlir 2, sonra gəlir 1. 3. Şey soruşuram. Bəli. Məsələn, 992-dən aşağılarda məsələn istəyirəm ki, ölçüsün, ya kiçilsin. Onu necə yazmalıyam? Bir saniyə sualı yaddan çıxartma, mən bundan bunu düzəldim. Düşünün ya, Ctrl D-ni bilmədən mən bunu yazırdım. Çox gec öyrəndiyim üçün dəhşət peşmanam. Okey. Bəli. Məsələn, istəyirəm ki, 992-dən sonra kiçilsin ya böyüsün ölçüsü. O verdiyiniz qalınlarında. Yazırsan artıq burada. Ki, buradan baxırsan ki, mənə hansı lazımdır. 992-dən sonra artıq LC-yə deyirsən ki, nə boyda olmasını istəyirsən. Məsələn, ölçünü də buradan götürüb yazmam yanına. Yəni, ölçünü deyil də kolu yazırsan daha çox. Yəni, ki, buradan əsasən 3 ölçü bizə lazım olur. Prosta mən göstərmək üçün bütün, yəni hamısını istifadə elədim. Ki, bu formada yazırıq. Bizə bu belə deyək, kartları və s. çox rahat yazmağa imkan verir. Suallar bu ilə bağlı. Kol məntiqinin gedək kodlarına baxaq, mənbə kodlarına görə bunlar nə ediblər? Gedirəm baxıram ki, baxın, bir dənə buna baxın uşaqlar. Çox asandır əslində kodları. Bildiyimiz yəni flex yazır, başqa heç nəyə yoxdur. Dur görək. Col 3 valideynin nədir? Display flex özü nədir? Flex bir width 25%. Heç bax bunun əslində çox da bir təsiri yoxdur. Width 25%. Adi flexlə necə yazırdıq 4-ə bölmək üçün? 25% deyirdik. Yəni adamlar eyni şey eləyib əslində. Sadəcə yəni bu formada artıq diqqət edilsə, həm vaxtdan biraz uddum, həm də kodu daha az yazmış kimi göründü. Okeydirmi? Sual var? Yaxşı. Qalanları nədir? Qalanları yenə uşaqlar eyni şeydir. Bu ki bundan artıq bir sıra qabaqda yazılıb. Gəlir ona təsir. 33.333 yazıb ki eynən. Yəni məsələn 50 yazıb, sonra 100 yazıb ki ona uyğun bölüb yaza bilsin. Okey. Burayla bağlı sual yoxdursa, uşaqlar. Bootstrap'ın bundan başqa komponent özellikləri də var, hansı ki bayağı işimizə yarayır. Gedək komponent. Şöyle baxın misal üçün, burada navbarı görürük. Orta sol, orta sağ, qabaq sağ. Okey. Gəlirik navbarı, kopyalayırıq burada kodu ilə falan bir yerdə. Buraları kommenta alaq ki qarışdırmayaq. Bu formada bizə responsive drop-down menü verir. İşlətsəydiniz bağlılıqdan kəsərdim. Okey. Açılır və bağlanır. Mən siləcəm yatmamışım. Bu formada uşaqlar, yəni əslində bu çox sadədir. Bir dənə klass əlavə edib götürülür. Telefonda basanda düymə keçmir, yoxdur. Okey, olan şey. Maraqsız. Əl qaldırmadan danışma.
Deməli, bunu basırıq, açırıq və bu formada açılıb bağlanan bizə komponentlər verir. Bundan da daha çox istifadə olunanlar hanım slayderi. Ən çox bunu slayderinə görə belə deyə işlədirlər. Slayder. Hə, bu formada uşaqlar, baxın. Belə bir bizə slayder verir bu. Və ya bu formada. İndi bu kitabxanasız özünüz oxumalıyıq. Yox, kitabxanadan bundan istifadə edə bilərsiniz. Çünki, yəni belə deyək, bunun yazılması ki, çox vaxt aparır. Belə deyək, mənası yoxdur. Yəni mən səhifə yazmalıyam. Yəni nəyə görə oturub da hər bir hissəni özüm yazım ki. Misal üçün buna baxın uşaqlar. Mən bunları deyim. Yəni bunlar zaten hazır yazılıb da, yəni ehtiyac yoxdur. Və ya bunu istifadə etməyinizi istəyəcəm. Ki komponentlər sağdan scroll zamanı. Bəli, mən belə o gibi deyəsən. Ki bu formada gəlir. Çətin bir şey yoxdur, sadəcə scrollun pozisiyası və klasa ehtiyacımız var. Bitdi. Amma bunun başının bəlası nədir uşaqlar? Scrollda nəsə olmalıdır, bu gözəldir. Amma nəsə animasiya yazırsınız klikdə. Onda bu apar tulladır. Əlinizlə yazın, daha rahat olacaq. Bu kitabxana elanda problem yaradır. Yəni amma belə yəni istifadəsi rahatdır. CD-ni qoşursunuz, qutarır gedir. Yəni baxın, eyni qaydada, bu sırada eyni. CD-ni qoşursunuz, bunu qoşursunuz. JavaScript-də bilən bunu yazmaq lazımdır ki, initialize olsun. Ardından ürəyiniz istəyən formada elementə və ya section-a və ya istənilən tagə bunu verirsiniz, qutardı getdi. Bəli. Sonda biz deyirsiniz, yəni proyektlər hər şey istifadə edilir. Bu sürət istifadə edilir. Bəli, indiki vəziyyətdə bəli. Lakin artıq işə görə dəyişə bilər. Atıram, deyə bilərlər ki, mən istəmirəm əlavə kitabxana, özümüz yazacağıq. Ola bilər ki, qadağan eləyərlər ki, biz minimal yazmalıyıq, hər şey özümüzdən olmalıdır. Bəli, yəni məsəl üçün bizdə işdə qadağan idi Estonyadakında ki, yəni biz başqaları üçün tool yazırıq. Bizim hər şeyimiz optimal olmalıdır. Bizə ən önəmli şey yəni kodun minimal olmağı və hər şeyin özümüzə aid olmağıdır. Yəni heç kimdən bir şey kimi düşünün. Elə bir ki, Bootstrap arxada A kitabxanasını istifadə eləyir, A kitabxanası B kitabxanasını istifadə eləyir, B kitabxanası C kitabxanasını istifadə eləyir. Bundan azad olmaq istəyirdilər. Hə, bu cür istəyəndə yerlər var. Yenə deyirəm, iş yerindən asılıdır. Okay. Bunun istifadəsi qaydası necədir uşaqlar? Yəni işte gəlirik. Kodu necədirsə gedib götürürük. Yenə deyirəm, baxın, Bootstrap 4-cünü kopyalayarsınız, işləməz. Və ya 5-cini kopyalayarsınız, 4-də yenə işləməz. Baxın ki, düzgününü götürürsünüz. Ha belə skripti qoşmamış ola bilərsiniz. İndiyənə kimi yazdığımız hər şey bu skript olmasaydı işləyərdi. Amma ki bu klik və s. falan var. Bu skript tekstsiz olmaz. Ona görə ikisini də qoşmağı unutmayın. Və həmişə PyD-dən bir əvvələ qoşun ki, səhifənin yüklənməsini artırmasın. Elə deyil, onlara ətraflı gələcəm. Gəlirik, navbarı bura atırıq. Heç nə görünmür. Çünki şəkil yoxdur. Gedək. Bu formada şəkilləri götürürük.
Yeri gəlmişkən alt tagini boş qoymamaq best practice-dir. Yəni elə yazmaq daha düzgündür ki, SEO cəhətdən önəmlidir. Alt tagi olmalıdır. Həm də accessibility-ni artırır. OK, gedirəm səhifəmə. Səhifəmdə bu formada gəldi uşaqlar. Belə bir şey. Bunu toparlamaq üçün karusel item'ın içini artıq mən özümə uyğun düzəldirəm. Misal üçün buna deyə bilərəm width 100%, belə bir şey desəm. Əmələ gəlməz. OK, gedək bunu belə yazmayaq. Ayaq buranın içinə yazıq. OK, bunu bu formada deyil, bu formada yazaq. İmeclərin də ölçüsünü verməyə çalışaq. Bu imecə görə də uşaqlar. Orada D100 verilir ki. Böyük ehtimalına görə də mən Adi mezun. salsan onsuz da mən istifadə edə bilməliyəm. Lorem deyirəm. Bunları sonra qaytaracağam. Adi div kimi verək. Bu formada dəyişdirə bilirəm. Bu divlərə indi bir dənə yüngül var CSS-ni verəm. Verə bilməyəcəm. Ki, bunların içində indi bu imecləri verək. Ayaqçı kimi. OK. Image-dən bunu götürəm. Bu image-ə görə uşaqlar. Gedə image-imiz, divimiz özü qədərdir. Image-imiz isə ölçüsünü almır. OK, bu formada inner karuselin də ölçüsünü versək düzələr. Deyək ki, olsun 400 piksel. İmeclərin də bayaqki özəlliyini qaytarım. Normal görünməlidir. Amma normalda yəni belə ayarlamalı ola bilərik. OK. Bu formada uşaqlar. Və içinə yazı da yazıla bilər artıq. Amma əsasən bu formada image kimi yox, background image kimi verilir bu divlərə və onun içinə yazılır. Və işte istədiyimiz kimi durmasa və ya biz istəyə bilərik ki, bu image olmasın. Olsun bizim sadəcə misal üçün yazımız. Bura olsun BC Ranger. Buradan da bir dənə H1 salam var. Bu formada. Gələrəm. Bunu hər yerdə yazaram. Və bu formada gəlib dəyişər. Bunu prime eləyim. Bunu da OK, belə. Yəni bunun altına artıq mən belə deyək, sarı verdim. Siz background image verə bilərdiniz. Və sizə ölçüsü lazım olardı. Artıq o ölçüsünü də ayarlayıb verə bilərdiniz. Ki, misal üçün gəlin hətta özü dəstəkləməlidir. OK, o birisini ayrıca yazaram. Belə olanda misal üçün uşağa alt tagini yaza bilərsiniz. Alta basıram.
ürəyim istəyən yerə basıram, buradan yazıram. H-100 ilə görək yaza biləcəyimi. Karusel itemlar tam ölçüsünü almır. Eynən. Ona görə spesifik olaraq karusel itemlara deyə bilərik. İçəridə karusel item varsa artıq bu formada. İçindəki salamları da ortalamaq istəyirəmsə nə edirəm? Bir dənə gəlib bunlara deyərəm ki, text deyərəm, o x-ə görə ortalamaz. Ona görə də deflex gəlir, buradan justify content send justify If sonra you. Justify. Yani indi yok. Adem de gelirsiniz. Düz olmuş onu niye? Yok bir tane iyi alsın. Okay. Justify content, align items, center. Okay. Bu formada artıq bunun içi hazırdır. Buna background image vermək olardı və s. ki, əksər səhifələrdə, misal üçün, slayder görəndə belə eləyə bilərsiniz. Bundan başqa Swift.js falan var uşaqlar. Bundan da istifadə eləyə. Slick.js də var. Yəni, bir çox demək istədiyim slayder və ya ümumi kitabxanalar var. Hamısından istifadə edə bilərsiniz. Misal üçün, orada deyir ki, bu formada yaz. Mən sənə yəni mənim dokumentasiyasını oxuruq, yəni bundan istifadə edirik və ya Slick.js olmalıdır. Yəni bu formada da var. Yəni bunlardan istifadə edə bilərsiniz. Okay, sual var mı? Bəli. Onların responsifliyi özündədir, yoxsa özünəsin? Hə. Bunların uşaqlar responsifliyini özü həll edir bu zalım. Hə, amma misal üçün içində ola bilər ki, kart qoyumsan, normalda yan-yanadır, sonra aşağı düşməlidir və s. Hə, yəni onu artıq yenə amma Bootstrap onu dəstəkləyir. Yəni orada yenə kollar kimi yazsan ki, flex direction row, flex direction column SM-də misal üçün. Yəni elə ayarlayırsan. Sual varmı? Bunun indi şeysin staydan verdim. Yenə seçilsin. Variantım gördüm ki, yəni yoxdur ki, məcbur seçilsin. Getdim bu şeyin özünə, içindəki elementin hər birinin özünə ölçü verdim. Amma normalda kontentim yoxdur deyə baş verdi bu. Yəni bir kontentim olaydı, misal üçün, ehtiyacım olmaya bilərdi. Əgər eynidirsə kontent ölçüm, yəni atıram, içində bu kart olardı, bu kartın ölçüsü, sabit ölçüsü var. Hə, bu buna görə özünü ayarlayacaqdır. Amma indi hər slaytda fərqlidirsə, hə, yenə sabit ölçü verməliyəm. Okay uşaqlar, indi